Gülüş təkcə yaxşı əhval ruhiyə deyil, həm də faydalıdır. Gülən insan onlarla əzələdən istifadə edir və bu kalori yandırmağa köməkdir. Psixiatr Georgi Kostyuk gülüşün psixi və fiziki sağlamlıq üçün faydalarından danışıb. Biz gülən zaman prosesdə 80-ə qədər əzələ iştirak edir. Bir insan gün ərzində cəmi 1 saat gülürsə, bu müddət ərzində o 350 kalori istifadə edir deyə mütəxəssis qeyd edib. Gülüş anlarında tənəffüs parametrləri dəyişir, beyində bütün orqan və toxumalarda oksigen mübadiləsi aktivləşir. Ağciyərlərdə tıxanıqlıq aradan qalxır. Beynəlxalq elmi təşkilatlar tərəfindən aparılan araşdırmalara görə optimistlər yoluxucu xəstəliklərlə daha az xəstələnirlər. Xəsarətlərdən daha tez sağalırlar və digər xəstəliklərə daha yüngül formada dözürlər. Günay Rəhimova, Zeynəb Müzəffərli, STV Xəbər.